Rusya Xarici İşlər Naziri Sergey Lavrov, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ve Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Nasakanyan ile telefonla danışıb. Baku WS haber verir ki, məlumatı Rusya Xarici İşlər Naziri yayıb. Bildirilir ki, tərəflər Dağlıq Qarabağ münaqişəsi zonasında 3 ölkənin Xarici İşlər Nazirinin rəhbərlərinin Moskvada keçirdiyi məsləhətləşmələrin ardından əldə olunan atəşkəs razılaşmalarına sadiq olduqlarını təsdiqləyiblər.